ev almak isteyenler, dikkatiniz ekranda olsun. Şehirden 11 kilometre aralıda təmiz havası, keyfiyyətli tikilişi, yeraltı garajı, yüksək təhlükəsizliyi, masazır gölünə gözəl panoraması. Bir sözlə, rahat yaşamınız üçün hər şey yeni masazır yaşayış kompleksində. Mənzilləri ilkin ödəniş 4500 manat və aylıq ödəniş 450 manatdan başlayan qiymətlərlə əldə edə bilərsiniz. Əlaqə nömrəsi 430 90 00.